Koronavirus pandemiyası ilə bağlı vəziyyətə də nəzər salaq, sevindirici haldır ki, gündəlik olaraq virustan sağalanların sayı, yoluxanların sayını iki dəfədən çox üstələyir. Ölkəmizdə son sutkada COVID-19'a 662 yeni yoluxma faktı qeyd alınıb, 1452 nəfər müalicə olunaraq sağalıb. Daha 14 nəfər koronavirustan dünyasını dəyişib. Operativ qərargahdan verilən məlumata görə, indiyədək ölkəmizdə ümumilikdə 611.557 nəfərin koronavirusa yoluxması faktı müəyyən edilib. Onlardan 588.790 nəfər müalicə olunaraq sağalıb. 8.222 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 14.545 nəfərdir.